düşəndə geniş götürmək olurdu ya, biraz elə bir ki gözümü qorxutmur. Susamışam. Buraydı deyəsən. Aha. Qızıl qazma. Oh, ne qəşəng çaydı. Qımıl qazma. Bu traktoru görmüşdüm. Bura nədir? Mən indi buradan sağa gedeyim, sola gedim. Xınalıq. Qırız. Xınalığa gedək. Xınalıq 30 kilometr. Uçub-tökülər yolda yesin. Təmir edirlər. 12% yol. Selamünaleyküm. Hadi falan. Kitap var. Var. Ne yapıyor? Çoxdan pişib. Dünə. Et də var, qarın da, göy də. Qızdırır. Yox, qalsın da. Çox sağ olun. Nə qulluğunuz? Can sağ ol. Sağ ol. Çox sağ ol. Gedirsən? Hə, gedirəm görüm hara qədər gedə bilər. Hə. Vallahi şu an. Yok, bu set götürmemiştim. Bir dənə böyük daş var idi orada. Nerede? De burada yolda döngədə bir dənə böyük daş var idi belə. Şimdi gelir. Bilmirəm, mən görəndə gördüm indi. Siz baxırsınız onlara. Yoldur, yolun qırağında elə bir ki, bir yarım metre bir də belə bir şey idi. Oldu, çox sağ ol. Burada içiye diye soruşma var. 10 min. 10 bin. Nasıl olan? Sağ ol, çox sağ ol. Yerdən nəsə buxar çıxır elə bir. Maraqlı. Maraqlı yerlərdir, qayalara bax. Asfaltı istidirlər deyəsən. Ya da Mirajdır. Miraj Azərbaycan dilində Miraj Azərbaycan dilində ılğım deməkdir.
Allah, bu asfalt ləzzət edir. Duman da çox duman. Of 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 of. Ben buraya girmesem öldüm. Öldüm. Girsem de ayrı öleceğim ama.